Azərbaycanın seçki məntəqələri yaradılmış diplomatik missiyalarında fevralın 7-sində keçiriləcək növbədənkənar prezident seçkiləri ölkənin Koreyadakı səfirliyindən başlayaraq Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərindəki baş konsulluğunda tamamlanacaq. Bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Seçkilər ölkələrin yerli saat qurşaqlarına uyğun olaraq saat 8-də başlayacaq, 19-da başa çatacaq. Ümumilikdə 37 ölkədə 49 seçki məntəqəsi yaradılıb.